Biz Qarabağa qayıdırıq. Bələdçiniz Rahib Azəri danışır. Bugün sizə 2001-ci ildə UNESCO-nun ehtiyat siyahısına daxil edilən Şəfi bəyin evi haqqında məlumat verəcəyəm. Bu tikili Şuşa şəhərinin ərazisində yerləşir. 18-ci əsrin əvvəllərinə aid memarlıq nümunəsi hesab olunur. Şəfi bəyin evi 2 mərtəbəli idi. Tikildiyi dövrdə Şuşadakı digər evlərə oxşasa da, ölçü baxımından onlardan fərqlənirdi. Zalın tavanı, qapının ətrafları freskalarla bəzədilmişdi. Evdəki divar rəsimləri usta Qəmbər Qarabağı tərəfindən çəkilmişdi. Həmin o Qəmbər Qarabağı ki, Şəki Xan Sarayındakı divar rəsimlərinin restorasiyasında iştirak etmişdi. 19-cu əsrin sonunda sarayın bərpası zamanı çəkdiyi rəsimlər gül, çiçək, quş və heyvan təsvirlərinin realistliyi ilə seçilir. İnanırıq ki, tezliklə Şəfi bəyin evi də Şəki Xan Sarayı kimi turistlərin sevimli məkanı olacaq. Axı biz Qarabağa qayıdırıq.